maşallah. Demir kimerlerin varmış Afşin. Seni Mısır'dan ona göre çağırmışım ki. O demir ellerinle bizim için büyük bir iş göresen. Həmədandan fətnamə gəlib ki, qoca İshak ibn İbrahim qiyamçı xürrəmləri darmadağın eləyib. Gərək əmr eləyəm, qocaya xələt verilsin. Ya emir el-müminin, koca İshak ibn İbrahim bir izdiham üzerine hücum edip ki yabeymiş, baltaymış o cemaatin silahı. İndiki al hikaye biredir. Gece koyun sürüsüne sokulmuş bir canavar. Koca İshak bin İbrahim'den daha şücaatli serkerdedir. Cürətkar. Mənim qoca cəngavərmə qibdə eləyirsən. Onun qələbəsi sən narahat eləyir. Senin bayrağın hilafet tarihinde o zaman en büyük galebe çalacak ki o kafirin kesilmiş başı senin ayakların altına atılacak. Babək'in. Elə ona görə səni çağırmışam. Sən, yalnız sən getməlisən o kafirin üstünə. Sən onun yurdunu od vurmalısın, yuvasını dağıtmalısın. Ne üçün? Sən... susmusan? Ne istiyorsun əvəzində məndən? Azərbaycan, qoy sənin olsun. Ermənin yanında bağışladım sənə. Azdır. Bəzəyin pələngilə cəng etdin, hər gün üçün 10.000 dirəm alacaqsan məndən. O gün ki cəng etməyəcəksən, 5.000 dirəm alacaqsan. Ordunun maaşını 2 qat artırıram. Daha ne lazımdı sana? Bütün hilafet ordusu son neferine kimsenin bayrağının altında olacak. O hiçbir tarafa seni korkutmasın Afşin. Eğer görsem ki yanımda ancak berberim, derzim yahut aşpazım kalıp üçünden de silah verip seni ihtiyana göndereceğim. Mən səndən heç nə əsirgəmədim. Afşin, başmand olsun deyirəm. O gün ki Bəzzəyin pələndi kafir Babəki qolu bağlı üzürmə gətirdin. Xorasanda sənin olacaq. Ya emir el-müminin, and içirəm. Ya Afşin Heydər ibn Kavus uzaq Bəzzəyin dağlarında helak olacak. Yaxud Babək, kolu bağlı senin ayakların altına atılacak.